verdi. Bu günə salı. Mənim xəstə yoldaşımın əlinə baxan qana bax. Nəyə görə qapı ilə qapının arasında qoyub o günə salırsan? Əlillərin bərpa mərkəzinin önünə toplaşan vətəndaşlar təqaüdlərinin kəsilməsinə görə etirazlarını bildiriblər. Şikayətçilərdən Axstafa rayon sakini Səlvi Nəcəfova bildirir ki, yoldaşı həkim qəbuluna gedərkən mühafizəçinin anidən qapını bağlaması nəticəsində əli qapı aralığında qalıb və xəsarət alıb. Onlar əlavə edir ki, aldıqları ikinci qrup əlilliyi təqaüdü kəsildikdən sonra çətin yaşayışları daha da ağırlaşıb. Vətəndaşlar ölkə başçısı İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyevaya müraciət edərək məsələnin diqqətə alınmasını xahiş edirlər. Ətraflı video sujeti izləyək. Baxın əlimizə. Yoxsa nədir? Bir manat pulsuz pomidor xiyarlə, pendirlə, çörəklə gəlib Axstafadan biri. Başqa kanaldır. Nəyə görə? Tatlı kəndirlə. Bəmin su buydu, köynəş qışlaq kəndiri. Ermənin qabağında durduq. Qorumadığında sizin kimi ermənilər pislərin qabağında bizi qorur. Adınızı deyin. Nəcəb baba, Səlbi qurban qızı. Tatlı kəndirlə, Axstafadan. Axstafa rayonunun tatlı yoldaşımdır. İkinizə də kəsilib eləmi? Hə. Qanlı da töküb yola salırlar eləmi burada? Həlim, siz də ikinci qrup əlisiniz. Kimizə? Nə zamandan kəsilirsiniz pensiyanı? Siz ailəsiniz belə gəlir. Birlik kimsə arvad pensiyası gəlir. Kimdir köklü yoxmuş? Nə təri baxılır bu işə? Nə təri baxılır? Bunu İlham Əliyev bilirmi? Mehriban xanım bilirmi? Vayenlinin pulu kəsildi. Vayenlinin balasını qov sənət qoşununda. Mənim uşağım Sərhət qoşununun, göyüm Sərhət qoşununun işçisidir. Mənim qızım da Lənkəranda iki balı ilə təkcə Sərhət qoşununun pulu kəsilmişdi. Sonra da niyə atdı? Niyə qalxdı? İlham biləndə, Mehriban biləndə. Və məni kimlərini pensiyası? Onu qanını niyə tökürsən? Nəyə görə tökürsən? Nə yiyib, nə içirsiniz hal-hazırda pensiyanız kimi idarə edirsiniz? Get, su qama bax, gör nə yiyib. Get, bax. Nə yiyirəm, bilmirəm nə yiyirəm. Əlimi bax, o mühafizəçi qapının altında. Çəkiliş gəlsin, öymə maraqlansın. O mühafizəçi qapının altında qoy gəlmir. Ondan sonra yaşadığım yerlə də, gidiyimlə də, dolanmamla da. Gəlsin, maraqlansın devlətim. Devlətim, hökumətim, bir Mehriban Əliyev ilə, İlham Əliyev bir adamdır. Bunlara pul verir, işçilər qoyub ki, canlı Azərbaycanın insanları bugünlərə salsın, qanlaq istinlər. Canını alsınlar, diri-diri öldürsünlər, bilmir, onların xəbəri yoxdur. Bilsə bu işlərə baxılar, bilmir. Bilsə baxılar, bilmir. Sən onun əlini qolunu tür. Siz içəri keçmək istəyirdiniz, eləmi? İçəri keçmək istəyirdiniz, eləmi? Bəli, içəri keçmək istəyirdim. Ona mən zor göstərmək, sadəcə olaraq qapının altında qoydum, mənim əlimi yaraladı. Hörmətli izləyicilər, gördüyünüz kimi mühafizəçi qapını bağladı. Bura əlilərin bərpa mərkəzinin qarşısıdır. Bəli, Azərbaycan torpağını, ay bu başını cəmatı, mən Axstafadan gəlmişəm. Ölən oğlanlar verməmişdi, qanı tökülən oğlanlar verməmişdi. Erməni Azərbaycan millətindən qorxurdu. O vaxtı Andranikin qulağını Atatürk kəsmişdi. Bizim özümüzü kilər verdi, erməni qorxurdu bizimkilərdən. Belə oldu verildi. Nədən mənim yoldaşımın əlini qan axsın? Axstafadan buraya pendir çölə, get mənim sükumlu bu. Gör nə ilə gəlmişəm, deyirsən nə ilə gəlmişəm. Nə ilə gəlmişəm, canıma sana gəlmişəm. Girin balisədə, soruşun deyin. Bu əlillər balisəsində, Nəcə baba Səlbi bu adama neçə iğnə vurulub səbah açılandan? Nə boyda yardım olunur? Hay, nədən məni bu günə saldılar bula? Nəyə görə? İzləyicilər, gördüyünüz kimi bura əlillərin bərpa mərkəzinin qarşısıdır. Bütün narazı vətəndaşlar bax bura gəliblər, hamının pensiyası kəsilibdir. Dayan bu dəqiqə 102-ni yığıram, oturub burada oyuncaq. Bu dəqiqə, xanım, mənim sənədim var. Ramil Bayramlı oturub orada qəşək-qəşək göstəriş verir. Avqustun 9-undan əzizim, sistem olmalıdır xəstəlik, bunu çəkin zəhmət olmasa. Sistem olmalıdır, xəstəliyi olan insanlar sertifikat verilməlidir. Amma hələ o sistem.
sistemi doğuşana kaçtılar, taziye tutdular əzim. Sistem qurulmuyub. Mənə yerli poliklinika verib, arayış gətirmişəm, bırakmır. İşini bilməyən adamları yerləşdiriblər bura. Hara gedəcək bundan əzim? Mən bu dəqiqə 102-ni yığıram. Mən burada niyə əsəbləşməliyəm? Cəmaatə əl qoyacağam. Qorxacağım Allahdır. Bizim kərlalı tozda filan kəs öldürdürdü. Stolun dalında oturun. İndi hanı? Türk geldi onu dalına değdi, İlham'la birleşti. Hanı o! Bizim o cismi geri alıp... Ben o acından ölüyorum.